Milli mentalitetimizə heç nəyə bəyənmirəm. Hamısı dəyişilməlidir. Yəni, dövrümüzə yaraşmayan mentalitetlərimiz var. Çox yersiz. Hamısı dəyişilməlidir. Heç bir mentalitetimizi sevmirəm. Məsələn, bir-iki cəhət sayın ki, bunlar ümumiyyətlə xoşunuza gəlmir, düşünürsünüz ki, yersizdir? Bir-iki cəhət, daha çox yaşlıların gənc nəslə qarışması, çölə çıxmağımıza qarışırlar, məsələn. Ən çox da saat məsələsinə, filan saatda evdə olmalısan, filan saatda qızın çölə nə işi var, məsələn, belə. Milli mentalitet deyəndə ilk öncə, əsasən onlar bizim böyüklərimiz tərəfindən, dədə-babadan gələn qaydalardır. Çoxsunu mən tərəfdarıyam, nə mənada? Əsasən orada böyüyə hörmət, kiçiyə hörmət onlardır. İndiki dövrdə onlar saxlasaq daha yaxşı olar, amma əksəriyyəti görürəm ki, misal üçün, İctimai nəqliyyat vasitələrində o qədər hörmətsizlik olur. Nəm qadın gəlir, durmurlar, qoca insan gəlir, şahidi olmuşam misal üçün. Yalandan da o sözdən yatdığa vururlar şeylə, heç birisi yəni, hörmət eləməyir. Bir də əksər indi cəmaat oğlanlardan deyirəm, TikTok çəkənlər. Onlar o qədər də qadın xanımları heç, qız uşaqları ola bilər. Amma oğlan uşağını mən misal üçün yaraşdırmıram onu. Çünki oğlan uşağı, biz oğlan dedikdə, tarixdən də baxanda, babalarımıza, atalarımıza baxanda əksəriyyəti qılınc tutan, döyüşkən, kişi dedikdə qoruyucu bir varlıq yada gəlir. Yəni, TikTokda elə bir şeylər çəkirlər. Yaxşı şeylər də çəkir, əksəriyyət amma mənası şeylərdir, heç bir mənası olmur. Qadınlarla kişilər əsasını alma gərək mentalitet deyəndə cəmiyyət belə deyim də, kişiləri daha üstün tutur ki, ailəli olan kişi və qadınlar düşünürlər ki, ancaq qadınlar evdə qalıb uşağına baxmalıdır, ailəsinə baxmalıdır ki, bütün ailənin öhdəlikləri, məsuliyyəti qadının üzərinə düşsün. Amma kişilər gedir, yəni səhər gedir öz işinə, axşam qayıdır öz işindən, yalnız evə pul xərcə gətirməyə fikirləşir ki, ancaq o baxsın da, yəni bütün işlərə. Ona görə, ayrı seçkiliyə görə bizim mentalitet bu cəhətdən, yəni biz ən xatalı, bəlalı yerlərimiz o toylardır. O toyları bizdə demək olar ki, 400-500 nəfərlik, 2 saatda, 4 saatda 500 nəfər toy, o toylar ləğv olunmalıdır. Başqa, məsələn, o bəzi geyimlər var, o çıxmalıdır. Məsələn, artıq geyimlər çıxmalıdır. Böyüklər gəlir, məsələn, gənclər avtobusda oturur, yer vermirlər. Bu təbliğ olunmalı yaxşı cəhətdən. Bu bizim dədə-baba mentalitetimizi görürsən ki, böyük gələndə kiçiyə qadırar. Bunlar hamısı olmalıdır. Yəni, mentalitet deyəndə, yəni, əslində, ilk ağla gələn geyim tərzidir, yəni, qadınların və kişilərin geyim tərzidir. Yəni, əslində, qadınlara qarşı olan mental düşüncələr, yəni, tam açıq falan geyinmə tərzi, yəni, məncə, o dəyərlər qorunmalıdır. Yəni, bizim, çünki qadınlarımız yəni, aburuna görə seçilir başqa insanlardan. Yəni, məncə, o tərəfdən qorunmalıdır, yəni, belə. Milli mentalitet deyəndə milli dəyərlərimiz nəzərdə tutulur. Böyüyə hörmət, nə bilim, hər şeydə. Bayramlarda bəzi nüanslar var ki, bizdə qeyd olunur, başqa yerdə qeyd olunmur. Yəni, elə şeylər var ki, qənaət bəxşdir, elə şeylər var ki, qənaət bəxş deyil də. Yəni, elə dəyərlər var ki, bizdə var, o xaricdə yoxdur. Elə dəyərlər var ki, xaricdə var, bizdə yoxdur. Yəni ki, nə deyim, konkret bayramlarla bağlı, şənliklərlə bağlı bizdə milli rituallar keçirilir, təmizliklə, abadlaşdırmaqla bağlı, yəni başqa yerdə belə şeylər yoxdur. Amma məncə bəzi sərt fikirlər var, məsələn, mentalitetimizlə bağlı. Məsələn, bir əvvəlki mentalitetindən danışırsaq, məsələn, əvvəl bir qadınla bir kişi, məsələn, bir 10 il, 15 il gərək baxışıydı, məktublaşıydı, ailələri xəbər tutardı, ailələri danışmalıydı. Amma indiki müasir gənclik üçün bu çox böyük vaxt tikisidir mənim üçün. İndi tamam fərqlidir, indi daha yaxşıdır məsələn. Kişi, qadın arasındakı düzdür, bəzi fərqliliklər var, beyin baxımından, struktur baxımından çox böyük fərqliliklər var, düzdür, mən bunu başa düşürəm. Amma bir-birini başa düşsələr çox gözəl olar həyatda hər şey. Əvvəlinə nəzərə alsaq ki, milli mentalitetimiz əvvəllər
əsas tutulmuşdur. Hal-hazırda əfsuslar olsun ki, mentalitet dedikdə yalnız geri düşüncəlilik nəzərdə tutulur. Halbuki mentalitet dedikdə geri düşüncəlilik nəzərdə tutulmur. Hər zamanda 10 nəfər gedirsə, qrupun içində mən varamsa, mentalitetdən söz düşüldüyündə tərəfdarı oluram və o 9 nəfər tərəfindən həmişə kənarlaşdırılıram ki, necə yəni mentalitet də heç də təbliğ olunmamalıdır. Amma məncə yox, nə qədər də mentalitet pis olsaydı, əvvəlindən yəni dədə-babalarımız mentaliteti və ümumiyyətlə mentalitet özü yaranmazdı. Bu yəni mənim şəxsi fikrimdir. Məncə mentalitetdə heç də bəzi məqamlar var ki, hal-hazırda Avropa mədəniyyətindən geri qalır. Amma geri qalmağı da o demək deyil ki, yəni tam dışlanıb kənar olunmalıdır demək deyil. Bütün o mentaliteti deyirsiniz, onlar hamısı xoşdur. Məsələn, qonaqpərvərliyi, onun nə deyim, xüsusiyyətləri, hamısı gözəl. Azərbaycanın mentaliteti bundan ibarətdir ki, hansı ki, bütün hər bir yaxşı cəhətlər bizim o zəri xalqındadır.